Salam, hər vaxtınız xeyirli olsun. Xoş gəlmisiniz Bibliya dərsinə. Missiyalara giriş fənni üzrə 17-ci dərsə bugün baxacağıq və qulaq asacağıq. Tanrı hər birimizə bol xeyir-dua versin, dərsi məhz etsin. Biz bunu Tanrıdan onun oğlu İsa Məsihin müqəddəs adıyla istəyirik. Amin. Bu axşam biz kilsə başlamaq haqqında danışırıq, missiya işi haqqında. Əslində harasa gedirik və müjdəçilik edirik. Və bu nə deməkdir, müjdəçilik etmək? Bəlkə qonşunuza deyə bilərsiniz, müjdəçilik etmək bu deməkdir. Heç müjdəçilik etmişsiniz ki, bu nədir, bunu necə edirsiniz? Özünüz bunu edirsinizmi? Müjdəçilik edirsinizmi? Danışın öz aranızda. Dərsi bununla başlayaq. Yaxşı. Biz bunu hardan tapırıq? Çox gözəl hekayə var. Hardakı İsa müjdəçilik edir. Və bizim böyük marağımız var ki, İsa Məsihin ardınca gedək, müjdələri izləyək. Necə İsa insanlarla görüşürdü, onlarla əlaqə yaradırdı. Böyük izdihamlarla görüşürdümü İsa Məsih? Bəli. Bir rəqəm deyə bilərsiniz mənə? 5000 nəfər bilirik, o rəqəmi bilirik. Və sonra nə qədər İsa təkbətək insanlarla görüşürdü? Yadınızdadırsa, bizim belə bir sadə şəkilimiz var. Bu kilsədir, sağlam kilsədir və bu da kilsənin kökləridir. Yəni bu kilsə Allahdan gəlib, Tanrının ruhundandır. Necə ki, Həvarilərin İşləri kitabı 2-ci fəsil. Bu kilsənin sağlam əlaqəsi var. Məhəbbət var kilsədə. Siz uzun bir siyahı yarada bilərsiniz. Məhəbbət var, hikmət var, iman var kilsədə. Sonra onlar komanda göndərirlər. Bu Həvarilərin İşləri 13-cü fəsildir. 3-cü bənd. Onlar dua etdilər və müqəddəs ruh dedi ki, Barnabanı və Şaulu mənim onlar üçün hazırladığım missiyalar üçün göndərin. Və sonra kilsə onları ilk missiya səyahətinə göndərdi. Həvarilərin İşləri 13-cü fəsil, 14-cü fəsildə bu barədə oxuyuruq. Və siz başqa mədəniyyətə gedəndə belə bir söz var. Dünya görüşü, dünyaya görüş, dünyaya baxış, başqa ölkədə mədəniyyət və missiyalar haqqında belə danışırıq ümumi şəkildə. Bu dünyadır, onu 4 hissəyə bölürük. Onun 1/4 hissəsi xristian aləmidir və xristian aləmin yanında yaşayanlar qeyri-xristian aləmidir və onlar bizim dünyada yaşayırlar. Məsəl üçün, ABŞ-da biz deyə bilərdik. Bizim ölkəmizin xristian irsi var, xristian radiosu var, xristian televiziyası var, xristian kilsələrimiz var, mesajımız var. Və sonra burada ABŞ-da yaşayırlar ərəblər, İranlılar, Hindular, Budistlər, Çinlilər yaşayır. Onlar ölkəmizdə yaşayır. Amma dünyanın yarısı siz səyahət etməlisiniz və biz buna deyirik mədəniyyətlər arası müjdəçilik. Yəni, siz səyahət etməlisiniz o bir ölkəyə, hansı ki, xristiyan ölkə deyil,
və deyək, Çindəsiz, ya Birmadasız, Myanmardasız, ya İndoneziyadasız, ya İraqdasız və ya İrandasız və ya Ərəbistandasız və s. Şri Lanka məsəl üçün. Bir çox ölkələr dünyada ki, dünyanın yarısının əhalisi xristianlığa yaxın deyirlər. Amma biz bilirik ki, onlar internetə girib tanış ola bilərlər. Eləcə də xristian vəzlərini eşidə bilərlər internet üzərindən. Yəni, bütün dünyada bu baş verir. Amma bizim özümüzün getməsi və səyahət etməsi ora. Bütün bunlar müjdəçilik mövzusuna aid olan məsələlərdir. Yazaq, müjdəçilik. Nədir müjdəçilik? Düzdür. Və bilirsiniz, müjdəçilik Məsihin sözünü insanlara gətirməkdir, mesajı bölüşməkdir. Biz onun təfərrüatlarına vara bilərik, amma istəyərdim bir qədər ona kənardan, daha böyük mənzərədə, dünyada ona baxaq. Buradakı dünyanın o biri tayında, yəni bütün dünyada başqa dinlər, adlarını deyə bilərik, nə dinlər var? Deyək, İslam var. Sonra hansı din var? Hinduizm var. Budizm var. Zərduş dini var, Yahudilik dini var. Hristiyanlar var, Hristiyanlıq var. Deməli, bu əsas dinlərdən animizm var, Afrika tayfalarında yayılıb və bu dinlər arasında monoteistik dinlər hansılardır? Yəni, bir Allaha inancıl olan dinlər hansıdır? Bəli, İslam, Yahudi dini və Hristiyanlıq. Və digərləri Tanrı haqqında nəyə inanır, nəyi düşünür? Bilmirəm, bu barədə heç danışmaq çox istəyirəm, yoxsa yox, amma əsasən onların inancı, yəni diaqram şəklində göstərsək, müxtəlif dünya baxışlarına baxsaq, deyək, ateizm var ki, onlar inanır ki, bütün dünya maddidir, Allah yoxdur. Yeri gəlmişkən, xristiyanlar nəyə inanır? Xristiyan inanır ki, bütün dinlərdə müəyyən bir mesaj var. Bütün dinlərdə Tanrı insanlara danışır. Bütün dinlərdə, dünya dinlərində. Yəni, müəyyən həqiqət var müxtəlif dinlərin içində. Deyək, Allahdan qorxu var, Allaha hörmət var, Allaha bir olan Allah kimi inanmaq var. Budizmdə, yəni, yenə də sizi qarışdırmaq istəmirəm, dərsi sadə saxlamaq istəyirəm. Amma kim deyir ki, hamı səhvdir? Kim deyir ki, bütün bu dinlər səhvdir? Ateist deyir. Ateist deyir ki, bütün o dinlər yanlışdır, Allah yoxdur. Elə tamiz deyilmi bu? Xristiyan nə deyir? Biz deyirik ki, biz haqlıyıq, amma bütün dünya dillərində Tanrı danışır ki, insanlar özünə çəksin. Biz bunu hardan bilirik? Çünki hətta həvari Paulun aləmində, həvariləşləri 17-ci fəsildə Pavel Yunanlara deyir ki, siz tanımadığınız Tanrıya sitayiş edirsiniz və onu sizə tanıtmaq istəyirəm. Yəni, başqa sözlərlə desək, Tanrı dini istifadə edir, ya dinlərdən istifadə edir, çünki insan ürəyi məna axtarır. İnsan ürəyi Allahı axtarır. İnsan Allah üçün yaradılıb. Amma ateistdir ki, çox belə dar düşüncəlidir. Desin ki, yox, Allah yoxdur, Allah heç vaxt olmayıb, hər kəs səhvdir. Hər kəsin səhv anlayışı var həyat haqqında. Çünki maddi dünyadan başqa heç bir reallıq yoxdur. Və mənim üçün bu çox ağla sığmaz bir cəfəngiyyatdır. Düşünürəm ki, ateistlərə bu deyilməlidir.
dünyanın 96% Allaha inanır və sizin balaca dünyanız ateist aləmində. Siz deyirsiniz ki, biz hamı səhvik. Maraqlı deyilmi bu məqam? Bəli. Yaxşı, var sonra deistlər. Deist elə bir şəxsdir ki, inanır ki, Allah dünyanı yaradıb və özü isə yaratdığı dünyadan kənardadır. Yəni, saatı qoşub və dünyanı işə salıb və özü kənardadır. Allahsız dünya hərəkətdədir. Allah dünyadan kənardadır və dünyanın işlərinə qoşulmur, möcüzələr etmir və Tanrı yaratdığı qanunlar əsasında dünya öz gedişatını gedir. Sonra panteistlər var. Panteistlər deyir ki, Tanrı var və o hər yerdədir, hər şeyin içindədir. Amma Tanrı yaratdığı şeylərdən kənarda deyil. Tanrı ağacdadır, çaydadır, cinlər var, ruhlar var. Tanrı yeməkdədir, Tanrı dağdadır, Tanrı ağacdadır, insanlardadır, Tanrı heyvanlardadır və s. Hər yerdədir. Belə ki, onlar həyatlarında belə bir ruhani aləmə və maddi aləmə inanırlar. Və Tanrı onların hamısının içindədir. Hinduizm də belə bir istiqaməti alıb. Yazım, hinduistlər və onları bir araya getirəcəm. Budistlər və hinduistlər. Onlar şəxsi Allaha inanmır. Buna icazə verin, izah edin. Bu ağ lövhə sizin üçün yaxşıdır, yoxsa planşetdən istifadə edək? Bu köhnə məktəb qaydasıdır. Çünki Qanada deyərdilər ki, cinlər var o planşetdə. Və o planşetdən ekrana cinlər. Pastor Chris, onlar necə deyirdi bunu? Yaxşı, neysə. Müjdəçilik edərək, dünyanın o biri tayında, oradakı əhalinin başqa dünyaya baxışı var. Biz hələ bunu danışırıq. Və bu əslində sevincdir ki, insanları başa düşmək, ki, onlar bizdən fərqlənir, fərqli cür düşünür və müəyyən etmək ki, mən necə Tanrının sözünü onlara çatdıra bilərəm. Biz necə sözü onlara çatdıra bilərik? Deməli, xristianlar onların diaqramını belə çəkə bilərik. Bu dünyadır, Tanrı buradadır, dünyanın içindədir, amma eləcə də dünyada kənardadır. Bunu görə bilirsiniz. Bu. Yəni, bəli, Tanrı dünyanı yaradıb və o dünyanın içindədirmi? Bəli, içindədir, eləcə də çölündə. Necə ki, rəssam şəkil çəkir, o şəklin içində var və şəkildən kənarda var, şəkildən üstündür. Amma eyni zamanda da deyir ki, bu mənim şəklimdir. Mən hekayə çəkirəm və ya cizgisini çəkirəm və film çəkirəm, mən bu filmin direktoruyam, prodüserəm, mənim yolum var, hamısı bir istiqamətə gedirəm və mən buradayam ki, əmin olum ki, bu getdiyimiz yolda amalımıza çatacaq. İsa quyu yanında qadınla görüşəndə o qadının fərqli dini var idi. Amma Yahudi dininə müəyyən mənada yaxın idi o din. İsa da o qadına toxuna bildi. Onun qəlbinə toxundu sözlə. Çünki insanlar elə insandır. Mən sizə qısa siyahı vermişdim ki, dünyanın harasına getsəz və tapacaqsınız ki, insanlar elə sizə bənzərdir. Amma mədəniyyət çox fərqli ola bilər bizimkindən. Çünki onların dünyaya baxışı bizim dünyaya baxışımızdan fərqlənir. Elə ki, bu müjdəçiliyi bir çağırış atan bir fəaliyyətə çevirir. Çünki adamlar başa düşür ki, siz onların ölkəsindən gəlmişsiniz ki, müjdəçilik edəsiniz və onları
başqa dinə çevirəsiz. Və gedirik başqa ölkəyə, biz sizdən fərqli düşünürük, sizi eşitmək istəmirik deyə bilərlər bizə. Eləcə də onlar antagonistik münasibətdə ola bilər, yəni sizə qarşı ola bilər. Belə bir araşdırma keçirilib. Deməli, qəbul etmə şkalası adında bir araşdırma aparılıb. Missioloqlar bu tədqiqatı keçiriblər. Missioloqlar, yəni bu sahəni araşdıranlardır. Ondan sonra Yeşua layihəsi adlı bir araşdırma var. Onlar bu insan qruplarını araşdırıblar. 16.750 müxtəlif insan qrupunu müəyyən ediblər. Ölkələr yox. Nə qədər ölkə var dünyada, kim bilir? Ölkələrin sayı. Məncə 220 ölkəyə yaxın ölkə var dünyada. Amma onların içində neçə insan qrupu var? Məncə Türkiyədə 40 insan qrupu var. Hindistanda minlərlə var insan qrupu. Və bir çox dillər var. Məncə 7000-ə yaxın dil var dünyada. Belə ki, Yeşua layihəsi xəritədə göstərir müxtəlif insan qrupları ki, yer üzündə yaşayır və sonra dərc edirlər bu məlumatı ki, əgər siz istəyirsinizsə, biləsiniz ki, hansı ərazilərdə dünyada insanlar müjdəni çox rahat qəbul edir və bu qəbul etmə şkalası belə gedir. Üstəgəl 3 şkalasından da -5-ə qədər. -5-ə qədər. -5 o deməkdir ki, bu qrup qəbul etmir. Onlar antagonistik münasibətdədirlər, onlar təhlükəlidir. Misal üçün, Taliban Pakistanda və Əfqanistanda çox müqavimət göstərici mövqeydədirlər müjdəyə. Onlar təhlükəli ola bilər. Və bəlkə bəzilərinin istəyər ki, bu axşam ora getsin. Çünki sizin həyatınız hal-hazırda o qədər pis gündədir ki, ora getmək istəyirsiniz. Mənə göndər ora. Başqa qrup, məsəl üçün, Ortodoks Yahudilər İsraildə. Onlar çox antagonistik münasibətdədirlər müjdəyə qarşı. Deməli, bu dəyişə bilər. Bəzi qruplar çox negativ müəyyənləşdirilib müəyyən səbəblərə görə, amma vaxt keçdikcə onlar dəyişilə bilər. Dua nəticəsində onlarda gedən işə görə və sonra gedirsən ora və müjdəni orada bölüşəndə bunu görürsən. Və bu çox gözəl olardı ki, görəsən ki, hansı ərazidə insanlar gözləyir ki, təki müjdəni gətirsin, kimsə onlara bölüşsün. Pastor Chris Moore baş çəkmişdi Baltimora və Kürdlər haqqında danışırdı, İraqda Kürdlər haqqında ki, necə o oradaydı və hər zaman çox ruhlanır ki, görəndə ki, necə Kürdlər müsəlmanlardır, amma ölkəsiz müsəlmanlardır və onlar çox ağızdılar, eşitsinlər Məsih haqqında və antagonistik deyilər, ümumiyyətlə müqavimət göstərmirlər müjdəyə qarşı. Gəlin, indi danışaq bizim dünyaya baxışımız barədə bir qədər geniş baxaq buna. Və insanlar, xristianlar da müəyyən həyat tərzinə maliklər dünyada və biz bunu adlandırarıq. Deməli, 3 səviyyəli həyat tərzi. Deməli, dünyanın istənilən yerində, xüsusilə də o insanlar ki, göylərdən doğulmuş xristian deyirlər, amma ümumi olaraq belə düşünürlər ki, bir səviyyə, bu birinci səviyyədir, Tanrıdır orada. Sonra daha aşağı səviyyə var, üçüncü, və bu ümumi həyatdır. Ümumi həyat, necə insanlar yaşayırlar. Yəni, onlar Tanrıya inanır, sonra onların
təcrübədə praktiki həyatları var. Öz işləri, güzəranları, ailəsi, qidaları, gündəlik həyatda. Və bu ağırdır çox vaxt. İnsanlar həyatı barədə düşünürlər ki, çətin, ağır həyatdır. Belə ki, bizdə eləcə də ortalama səviyyə var. Bu da odur ki, haradakı insanlar bəxtə inanır, məfhumatçılıqdadırlar, sonra ruhlara inanırlar, mələklərə, cinlərə inanırlar, ondan sonra taleyə inanırlar, duaya inanırlar, ümidə inanırlar, dinə inanırlar. Və gəlin bunu istifadə edək. Naməlum Allah. Və mən düşünürəm ki, naməlum Allah hekayəsi Həvarlənişləri 17-ci fəsildəndir. Çox maraqlı hekayədir. Deməli, Afinada insanlar ölürdülər, bilmirdilər nəyə görə inanırlar, ölürlər. Və hansısa dindar adam, bu ortalama səviyyədə olan adam gəlir və qoyunları səhrəyə buraxardılar. Və əgər hansısa bir qoyun uzanardısa yerə, onda onu boğazlayardılar və onu naməlum Allaha qurban gətirərdilər. Çünki bilmirdilər səbəbini. Ki, gəlin qoyunları buraxaq ki, çölə çıxsınlar və orada yerə yatan quzuları, qoyunları boğazlayırdılar, öldürürdülər, yəni qurban gətirdilər naməlum Allaha. Və bununla da, əlbəttə o adamlar şəfaət tapırdı. O bəladan canı qurtarırdılar. Və orada naməlum Allah üçün bir, deməli, daş qoymuşlar. Amma orada başqa bir sonra ərazidə də qoyunlar hansı ki yerə yatırdı, onları da boğazlayırdılar. Və Həvəri Paul görəndə ki, burada naməlum Allaha inanırlar, amma onun kim olduğunu bilmirlər. Həvəri Paul deyir ki, mən gəlmişəm sizə naməlum Allahın adından vəz edim. Onun adı var. O İsa Məsihdir. Yəni, Həvari Pavel mədəni konteksti götürdü və bunun vasitəsilə müjdəni insanlara gətirdi ki, onlara müjdəni paylasın. Yəni, o ölkədə, o yerdə harada ki, nə Yahudi var idi, nə Xristianlar var idi. Və insanlar cavab verdilər buna. Və biz bunu oxuyuruq 17-ci fəsildə Həvarlənişləri kitabında. Deyilir ki, bəzi insanlar onu maskaraya qoydular. Digərləri dedilər ki, biz sənə yenə də qulaq asmaq istəyərik. Digərləri isə Həvari Pavelə yapışdılar və sonra növbəti şəhəri onunla birlikdə səyahət etdilər, Karif şəhərinə. Çox gözəl və misioner hekayəsidir. Bu hekayə bizim bu axşam danışdığımız söhbətə aiddir. Missiyalara aiddir. Missiyalar heyrətamizdir. Çünki sizin sözünüz var, deyəsiniz. Və insanlar deyir ki, aman Allah, mən bilmirəm o kimdir. Amma o böyükdür. Mən ondan qorxuram. Mən bilmirəm necə onu tanıya bilərdim. Amma mənim bəxtim gətirib və mənim hansısa bir xüsusi corablarım əlimdə, ayağımdadır ki, bəxtim gətirir. Nə vaxt ki, bu corabı giyinirəm, mən basketbolda uduram, yəni bəxtə inananlar. Yəni, insanlar məfhumatçılıqda ola bilərlər. Onlar bu ortalama səviyyədə yaşaya bilərlər. Bu hinduizm ola bilər, buddizm ola bilər, xristianlıq ola bilər. İstənilən din, harada ki, mən öz ümumi həyatımın daha yaxşı olmasının yolunu tapa bilirəm sanki. Necə ki, mənim ümumi həyatımda mən yardım tapa bilərəm və mən bilmirəm bunu necə əldə edim. Və siz göylərdən doğulmuş xristiyansınız və bu o deməkdir ki, Tanrının ruhu sizdə yaşayır və siz Tanrını tanıyırsınız. Və bu o deməkdir ki, bizim münasibətimiz var diri Tanrı ilə və biz getmirik ulduzlara və ya cadu edənlərə və ya seanslara və ya hansısa hekayələr danışanlara və ya elflərə, dorslara, yəni hansısa kosmik, deməli, şeylərə. Biz danışanda insanlardan, Tanrı haqqında biz
diri Tanrı haqqında danışırıq. Yeganə, diri və hikmətli Tanrıya biz müjdəni onlara çatdırırıq. Və missiyalar haqqında maraqlı bir məqama baxaq. O deməkdir ki, misionerlər var və missiya layihələri var ki, onlar müjdəçi deyirlər. Və siz onlarla görüşəcəksiniz. Və bəlkə Pastor Krisdən soruşacağım, bəlkə elə bir adamları görüblər, görüşüblər. Qalatlara məktubu açın zəhmət olmasa, 2-ci fəsil. Buradan bir bənd oxuyacaq. Mənim üçün bu bənd hər zaman bu ideyanı təqdim edir. Bizim missiyamız humanitardır, xeyriyyətçi missiyadır və ya mədəni missiyadır, kimlərsə deyir, və ya mədəniyyətə uyğunlaşmaq missiyasıdır. Və bizim missiyamız odur ki, insanları incitməyək. Bizim missiyamız ondan ibarət ki, insanlara daha yaxşı həyat tərzi təqdim edək. Amma müjdəçilik deyil missiyamız. Və burada həvari Pavel deyir, Qalatlara 2-ci fəsil 10-cu bənddə, və burada başqa həvari onunla danışır və əvvəlki bənddə deyilir ki, kilsənin sütunları sayılan Yaqub, Kefa və Yəhya mənə bağışlanan lütfü tanıtdıqda mənə və Barnabaya sağ əllərini uzatdılar ki, şərikliyimiz olsun. Ona görə ki, biz başqa millətlərin, onlarsa sünnətlərin yanına getsin. Yalnız yoxsulları yad etməyimizi istədilər. Mən də məhz bunu icra etməyə səy göstərdim. Burada yoxsullara xidmət etmək. Təbii ki, bu yaxşı şeydir. Amma müjdədirmi bu, yoxsullara xidmət etmək yalnız? Əgər yadınızdadırsa ki, çirkli su, sonra çirkli suyu olan ərazilərdə su gətirmək və ya tibbi ləvazimat gətirmək və yadınızdadır ki, məsəl üçün, hansı ərazilərdə qızlar məktəbə gedə bilmir. Bəlkə biz qızlar üçün məktəb başlayaq, mədrəsə başlayaq ki, qızlar, qız uşaqları öyrənsin yazı pozunu və ya Əfqanistanda ki, qız uşaqları gedə bilərmi məktəbə? Mənim missiyam odur ki, kimsə deyir, qız uşaqlarına təhsil verin ki, imkan yaradaq ki, onlar məktəbə getsin. Bu yaxşı şeydir. Və eyni ilə də qida məsələlərində və ev sahəsində kömək eləmək, təhsil sahəsində adamlara kömək eləmək və bizim misioner təcrübəmizdə biz elə insanlarla görüşmüşük ki, onların diqqət mərkəzində məhz budur. Və biz buna deyə bilərik mədəni missiyalar. Mədəni missiyalar. Amma bu dəyişirmi? Bu insanların dünyaya baxışını dəyişirmi? Onların dünya baxışı səhvdirmi? Və ya o adamların dünyaya baxışında onlar neysə əlavə olaraq başa düşməlidirlərmi? Həqiqəti ki, başa düşüb, həqiqət onları azad etsin günahdan və iblisdən. Onlar necə dəyişiləcəklər əgər müjdəni eşitməsələr? Və bu da bizim işimizin düz ürəyindədir, özüründədir. Doğrudurmu bu? Və ya yox, bu da böyük bir şeydir. Mən başa düşürəm ki, siz harada oturursunuz? Çünki mən də vaxtıyla orada oturmuşam. Və mən bunu emal etməliydim, başa düşməliydim. Ki, mən başqa insan qruplarına gedib onların həyatını vurnuxmaya mı, yəni çaxnaşmaya mı gətirəcəm və nəticədə onların ailəsi dağılacaq və hətta mən özüm də çətinliklə üzləşəcəyəm, başım bəlaya düşəcək və ya onların başı bəlaya düşəcək və mən gedib başqa ölkədəki insanları narahat edəcəyəmi? Yox, başqa yol var. Niyə görə sən gedib, bax, bu mədəni missiyalarla məşğul olmayasan, kimsə deyəcək ki, yoxsullara kömək et, təmiz su gətir, təhsil, tibb, dəstək göstər, məktəb, iş yerlərində kömək et ki, həyatları yaxşılaşsın. Ya, bu da sənin missiyandır, hə? Ola bilər. Amma bizim işimizdə bununla məhdudlaşmır. Bizim işimiz müjdəçilikdir. Və biz bunu burada Yəhyanın müjdəsi 4-cü fəsildə görürük. Və bu bizim bu axşamki mövzumuzdur. Əslində, bu barədə düşünmək istəyirəm sizinlə. Və problem də
var. Burada çoxlu suallar yaranır və bəlkə biz bunun üzərində işləyirik. Sizin münasibətiniz Tanrı ilə kömək edəcək sizə və sizin münasibətiniz Bibliya ilə kömək edəcək sizə başa düşəsiniz ki, bu nədir? Ki, insanların əsl ehtiyacı nədir? Çünki səmimi desək, əgər bu insanların yalnız bu ortalama səviyyədəki olan adamlar var ki, məfhumatçılığa inanır, cadukarlıq, müxtəlif ruhlara və ruhlarla əlaqə yaradırlar və daha yaxşı həyat yaşayırlar və qorxuda yaşayırlar. Bütün bunlarda onda deyirik ki, hə də onlar belə yaşayır, bu onların həyatıdır, mən buna toxunmayacağım. Ya da inanırammı ki, Məsih dünyaya gəlib ki, onların həyatını dəyişsin və onları azad etsin və onlara düzgün anlayış versin ki, onlar Tanrıya müraciət etsinlər, Tanrını aşkar etsinlər, Tanrı onların yanına gəlir və onlara sevinç verir və məhəbbət verir və sülh verir və onlar da cadukara deyir ki, mənim sənə ehtiyacım yoxdur artıq. Bitdi artıq. Mən səninlə bitirdim. Yeri gəlmişkən sizin həyatınızda Məsih lazımdır sizə, deyirik onlara. Bəli. Və çətinliyə düşə bilərəmmi? Başım bəlaya düşə bilərmi? Görməlisiniz ki, bu reallıqdır, yoxsa yox. Və mən istəmirəm, gedim, əgər səhvəmsə. Və mən bunu ayırt etməliyəm. Səhvəmmi mən, yoxsa doğruyam? Düzdür? Və nəyə görə mən gedib kiminsə başına ağrı gətirim və ya öz başımı ağradım? Amma əmin olmalım ki, budur mesaj, budur həvərlənişləri kitabı, budur İsa'nın təlimi və eləcə də mən görmüşəm necə bu mənim həyatımda baş verib. Və düz elə orada ki, biz dayanmaq istəyirik və əmin olmaq istəyirik ki, biz düzgün bunu başa düşürük və bu bizim məqsədimizdir, istəyimizdir. Gəlin bu barədə öz aramızda biraz danışaq. Pastor Şəhər ruhlandırır. Məni Pastor Chris soruşur məndən ki, mən Avropada olanda belə bir mədəniyyət fərqini görürdünmü? Bəzi səviyyədə, yəni bütün insanlar ki, göylərdən doğulmayıblar, amma xristian ölkələrdə yaşayırlar, onların hamısının bu ortalama səviyyədəki yaşayışı var. Müəyyən bir ümidləri var. Əgər mən bunu belə etsəm, onda bu şey baş verəcək. Avropada və qərbi aləmdə onlar tarixən xristiandırlar. Belə ki, cavab odur ki, mən heç vaxt aşkar etməmişəm, mən Budist mədəniyyətində olmuşam və ya Hind mədəniyyətində olmuşam və ya İslam dinində olmuşam, Avropada olmuşam, elə görməmişəm bunun fərqi. Sadəcə bunu oxumuşam bu barədə və o ölkələrə baş çəkmişəm. O barədə oxuyuram, məsəl üçün Afrika, Hindistan, oxuyuram bu barədə, biraz bu barədə bilirəm və başa düşürəm ki, fəlsəfi olaraq başa düşürəm ki, onların dünyaya baxışı bizimkindən çox fərqlənir. Onlar fərqli düşünür, bizimkindən fərqli olaraq düşüncəsi var və onlara həyatlarında İsa lazımdır. Həyatlarında İsa lazımdır. Mən bunu bilirəm və onlar da bilir ki, onlar üçün bu aydın deyil, onlarda qorxu var. Yeri gəlmişkən, düşünürəm ki, ümumi olaraq dünyada bu belə baş verir. Bəlkə artıq bunu sizə demişəm ki, Afrikada deyək, Avropada, Asiyada bu belə baş verir. Adəm günaha batandan sonra o üç söz hansılardır ki, o günaha batandan sonra baş verib. Bəli, Adəm günaha batanda nəticədə onda qorxu var idi. Bax, Afrikada əsasən qorxu hissi var. Onlarda təqsir hissi var və qərb dünyasında təqsir var və xəcalət. Asiyada xəcalət əsasən deməli, yayılıb. Deməli, qorxu
mədəniyyəti Afrikada, ondan sonra təqsir mədəniyyəti qərbdədir və xəcalət mədəniyyəti Asiyadadır. Deməli, ölümdən qorxu Afrikada var, hamımızda bu var. Yəni, hər biri, bu üçün hər biri bizdə var. Amma mədəniyyət bu qitələrdə daha çox hansısa birinə daha çox cəlb olunub. Və mənim bizə olan sualım odur ki, əgər mən sağlam kilsədə Məsihi aşkar edirəmsə və mən deyirəm ki, Tanrı məni qorxuya gətirmir. Tanrının məhəbbəti məni qorxudan qovur. Məsihin qanı bizim vicdanımızı ölü işlərdən təmizləyib və Tanrı bizə xəcalət verməyib, amma bizə cəsarət verib. O bizə qorxu ruhu da verməyib, amma qüdrət, məhəbbət və sağlam düşüncə ruhunu verib. Onda niyə görə mən bu mesajı dünyanın başqa yerlərinə gətirməyim, harda ki, məhz bu cür insanlar yaşayır, qorxuda yaşayır, xəcalətdə və təqsirdə yaşayır. Və ona müqavimət göstərilir müxtəlif mədəniyyətlərdə. Təbii ki, bu da başqa bir mövzudur. Pastor Elf nəsə demək istəyir. Və deməli, dünya şəklini çəkəndə orada mədəniyyətlər arası müjdəçiliyi qeyd edəndə, haradakı insanlar başqa mədəniyyətə gedir və orada müjdəni yayır. Və deyək, 2016-cı ildə Ərəb baharı baş verdi, Ərəb inqilabı baş verdi. Bir çox ölkələr narahat idi. Və Avropaya qədər bu deməli, məsələ gəlmişdi və bütün Avropa boyunca mədəniyyətlər arası müjdəçilik başladı. Çünki başqa ölkələrdən, başqa mədəniyyətlərdən insanlar Avropaya köçməyə başlamışdı və artıq mədəniyyətlər arası müjdəçiliyi başlamışdıq. Daha aydın şəkildə onun əhəmiyyətini başa düşməyə. Çünki onun əks tərəfi də var. Bu mədəniyyətlər arası müjdəçilikdir. Harada ki, biz gedirik eləcə də başqa ölkələrə və orada müjdəni edirik. Və indi siz danışanda ki, hər bir ölkədə, mədəniyyətdə müsbət və mənfi cəhətlər var və o mənfi cəhətlərlə üzləşəndə bizim işimiz, xidmətimiz və mövqeyimiz necədir? Deməli, ateistik dünya baxışında, məsəl üçün, Sovet İttifaqı dövrünü götürsək, orada missiyamız var idi. Və onların missiyası o idi ki, dünyaya ateizmi gətirməkdir. Və onlar kommunizmi bütün dünyaya yaymağa çalışırdılar. Vietnamda, Çində, Kubada, bir çox ölkələrdə, Özbəkistanda, Qazaxstanda, Orta Asiya ölkələrində. Və indi onlar fəal olaraq təbliğat edirlərmi öz ideologiyasını dünyada? Və cavab bəli, onlar bunu edirdilər. Yadınızdadır, o toxum əkiləndə sonra düşmən gəldi, dəlicələr əkdi və mələk də dedi, çıxaraqmı pis toxumları? Və Tanrı dedi ki, yox, qoy onlar bir arada qalsınlar. Belə ki, vaxt var ki, biz bu dinlərlə və ya ideologiyalarla bərabər vəziyyətdəyik, fərqli dinlər arasında və fərqli izmlər arasında və iblis öz ideyalarını da yayır. Və sekularizm, dünyəvilik ki, indi bizim dünyada baş alıb gedir, bu çox güclüdür və çox çaşdırıcıdır. Amma bütün bunun içində Tanrının əli var. Tanrı bunun içində işləyir. Və siz bunu Estərin kitabında görə bilərsiniz, Nehemiyanın kitabında, Ezra'nın kitabında görə bilərsiniz, İsa doğulanda hətta bunu görə bilərsiniz ki, Qeysər dedi ki, siz qayıtmalısınız öz yerinizə və vergini ödəməlisiniz. Və onun ailəsi Betlehemə getdi ki, həmin o vaxtda da İsa doğuldu. Bu hökumət idi ki, demişdi ki, gedin öz yerlərinizə. Hökumət demişdi, gedin öz yerlərinizə qeydiyyatdan keçməyə, amma Tanrının əli var idi orada, çünki Məsih Betlehemdə doğulmalı idi.
Və deyək, Meksikada sərhəddəki miqrantlar yığılıb, bu yaxşı siyasət deyil, amma digər tərəfdən bu məndən daha böyük bir vəziyyətdir. Tanrı icazə verir bu miqrasiya baş versin və insanlar gəlir Amerikaya ki, biz onları müjdəliyək. Və siz deyə bilərsiniz, aman da rəqəmlər daha böyük olacaq və bizim Amerikada kimlərimiz müjdəçilik edir. Və bəli, Tanrı da yəqin soruşur göylərdə ki, yaxşı, biz ölkənizdə o qədər xalqlar, o qədər insan qrupları var, niyə görə müjdələmirsiniz? Niyə görə sözü bəyan etmirsiniz? Biz bunu edirik, çünki elə bunu da öyrədirəm ki, edək. Yəni, belə ki, öz payınızı yerinə yetirin və tarixdə baş verəcək. İstər pis hekayə olsun və ya yaxşı hekayə olsun və siz hazırlanmışsınız. Mən hazırlamışam. Məsəl üçün, Daniel Fars imperiyasında idi və o köləlikdə olsa da düzgün iş görürdü və o başı əyməmişdi bütlərə. O dua edirdi Allahına, diri Allahına. Belə ki, İsa da bizə deyib ki, ey balaca ya kiçik sürü, qorxma. Luka 12:20. Kiçik sürü, qorxma. Çünki atanın böyük iltifatıdır ki, sizə padşahlığı versin. Və yeri gəlmişkən, Roma imperiyasının ilk 200 ilində xristiyan cəmiyyəti çox balaca idi, xırda idi. Ta 3-cü əsrin ikinci hissəsinə qədər nə var ki, xristiyanlıq geniş vüsət aldı və 4-cü əsrdə Roma imperiyası təslim oldu bu ideologiyaya və daha çox xristiyanlar var idi Roma imperiyasında, nəinki bütpərəstlik və xristiyanlıq hər yerdə cərəyan edirdi, çünki o daha yaxşı idi, daha yaxşı din idi o vaxtlar üçün. Daha yaxşı ailələr xristiyanlar arasında var idi, daha yaxşı düşüncə var idi, daha yaxşı həyat tərzi var idi xristiyanlar arasında. Və nəticədə Roma imperiyasında əhali imana gəldi və sonra bu deməli siyasiləşdi və s. amma o dərinliyə varmıcı. Buyurun, kommentariyanız və ya şərhiniz varsa, Afruz buyur. Qərb dünyası xristiyan mədəniyyətidir, Avropa, Amerika. Amma mədəniyyətlər arası deyəndə bu Avropa və Amerikanı daxil etmir. Bu Asiya, Afrika, o ölkələrə aid edilir fikrimiz, eləmi? Bəli. Avropalılar da mı bu mədəniyyətlər arası müjdəçilik ifadəsini istifadə edirlərmi? Bəli, bəli. Yəni, biz bunu Avropada öyrədirik ki, biz getməliyik Afrikaya, Asiyaya, başqa ölkələrə ki, xristiyan deyirlər. Amma Avropa xristiyanlıqdan daha çox irəlidədirlər. Xristiyanlıqda nəinki Amerika. Biz sürətlə xristiyanlıqdan uzaqlaşırıq. Amma bu ümumi bir baxışdır. Avropa özü də müjdələnməlidir. Amerika özü müjdələnməlidir. Hər bir nəsil müjdələnməlidir. Billy Graham çox gözəl iş görmüşdü ABŞ-da və bütün dünyada. Amma ABŞ-ın özündə bu onun missiyası idi. Və Tanrı onu heyrətamiz şəkildə istifadə etmişdi. Və bu çox vacib bir cərəyan idi. Amma indi baxaq, baş verəcəkmi bu yenə də? Avropada da bu baş verəcəkmi? Böyük sualdır. Belə ki, Greater Grace kilsələrində, deyək, Avropada, deyək, fransızlar Sierra Leone-a gedirlər, Togo'ya gedirlər, digər fransız dilli Afrika ölkələrinə gedirlər, Fuji'yə gedirlər, bəzi adalara gedirlər, Sakit Okean ərazisində. Bu, müəyyən bir missiya işidir. Amma biz bu cürük. Bizim sayımız böyüdür. Böyük sayı görə etmirik. Amma biz ürəyi münasibətinə görə edirik bunu. Yaxşı. Başqa sualınız? Bilmirəm, əgər biz bu dərsdə çatdırmaq istədiyimiz məqama toxuna bildikmi? Və gəlin bir-iki qeyd edin. Və növbəti dərsimiz Pastor Chris onu aparacaq. Çünki istəyirəm ki, o bölüşsün.
Və bəlkə siz məndən nəsə soruşmaq istəyərdiniz. Bu ortalama səviyyədəki ideya haqqında bəlkə. Cody'nin sözü var idi. Ki onlar inanırlar və Tanrını haradasa ehtiyatda saxlayıblar. Bu çox vacibdir. Siz nə edirsiniz ki, bu ortalama səviyyədəki olan adamlar, onlar inanır Allaha, amma ruhani deyirlər, yetkin deyirlər və ya ciddi deyirlər bu barədə. Və biz istəyirik sağlam kilsə əkək. Və ideya da bundan ibarətdir ki, kilsədə biz müjdəçilik edirik, çıxırıq çölə, sözü bölüşürük, insanları dəvət edirik və sonra da növbəti məqamımız gəlir şagirdlik. Və bu da böyük bir mövzudur. Yəni iki şey deyə bilərik. Biz müjdəçilik edirik və sonra da şagirdlik edirik. Və bu vaxt alan bir şeydir ki, birlikdə vaxt keçirməyimiz var orada. Eləcə də məzmun, nəyi çatdırırıq, nə barədə danışırıq, nəyi düşünürük, nəyə inanırıq məsələsidir. Bizim üçün nə vacibdir, dəyərlərimiz və burada məzmunumuz haqqında qısa siyahı yazmaq olar. Məsəl üçün, Federal Hill kilsəmizdə kimsə bir saat vaxt keçirdir Cody ilə və bir saat söhbətdən sonra nə ilə çıxırlar? Varmı? Orada məhz, varmı orada ünsiyyət, varmı orada əlaqə? Vaxt keçirəndə biz onlardan, yox, heç bir vaxtım yoxdur, mən müjdəçilik edirəm və mən gedirəm. Və bu hər birimizlə baş verən bir şeydir. Amma müəyyən etmək ki, yəni əminli şəkildə özümdə qərar verirəm ki, mən vaxt keçirdəcəyəm. Bu da başqa bir dərs olacaq. Şagirdlik dərsi. Bu böyük bir mövzudur. Şagirdlik mövzu bu barədə sonra danışacaq. Və burada biz dərsimizi dayandırırıq. Başqa sualınız yoxdursa? Şagirdlik. İsa 12 şagirdi ilə bunu edirdi. 12 şagird. Və nə qədər vaxt keçirdi onlarla? Və content nə idi? Yəni məzmun nə idi? Onun ruhu nə idi? Bu barədə danışa bilərik. Əqil, insanların əqli nə vəziyyətdə idi, emosiyaları, duyğuları, nə cür idi İsa Məsihlə vaxt keçirdəndə. Və düşünürəm ki, dünyada onlar deyir ki, orada yaxşı vibrasiya var, yaxşı hisslər var ki, mən səninlə vaxt keçirdəndə yaxşı vibe var, bu vibrasiyanın yaxşı emosiyalar var. Deməli, insanların əqli, emosiyaları və iradəsi. İnsanlar öyrənməlidir ki, öz iradələrini işə salsınlar. Biz bunu etməyəcəyik ki, mən danışıram kiminlənsə və onlar çətinlikdən keçirlər, hansısa həyati vəziyyətlərdə, siz də onlara deyirsiniz ki, mən başa düşürəm səni. Və burada qısa bir siyahı var. Sən qulaq asa bilərsən, ya yaxşı dinləyicisən, sənin sözlərin var, amma eləcə də sən onlar haqqında düşünürsən, onların sözlərini, mənasını düşünürsən. Sən doktrinalsan, yəni müqəddəs yazının təliminə bağlısan və eləcə də insanlara, onlar da başa düşsün bunu deyə, onlara kömək etməyə yönümlüsən. Çünki əvvəl-axır düşünürsən ki, sən yaxşı iş görürsən, sonra başa düşürsən ki, bütün keçirdiyin vaxt nəticəsində onlar sənin dedikləri başa düşməyiblər və onlara kömək etmək lazımdır. Necə ki, Pavel öz məktublarında o Romalar yazır, Qalatiyalar yazır, Korinfləri yazır. Nə deyir o məktublarında? Onlara kömək edir ki,
onlarda bu elə bir əql olsun. Yəni, İsa Məsih ardıcılının düşüncəsi olsun. İnsanların əqli çox vacibdir. Onların qərarları çox vacibdir. Bəlkə də dostluq çox vacibdir. Yəni, onların dostları varmı? Onlar dostluğu yetişdirirmi? İnsanlarla əlaqə yaradırlarmı? Onlar imanlıdır, amma bəlkə tək başına qalmaqları xoşlayırlar. Və onlar şagird ediliblər və ya başqalarını şagird edirlərmi? Onlar imanı öyrəniblərmi? Amma bu nəzarət deyil, bu azadlıqdır, məhəbbətdə və sevincdə və insanlar öz ürəklərində qərar çıxardırlar ki, istəyirlərmi onlar bu söhbətin içində olsunlar, yoxsa yox. Və siz görə bilərsiniz ki, necə insanlar deyir, əşi yox, mən olmaq istəmirəm onlarla. Və təbii ki, onlar azaddılar bu qərarı çıxarmaqlarında və fakt da ondan ibarətdir ki, onlar bu qərarı çıxardırlar, bu çox yaxşı argumentdir ki, bu qərarı çıxarmırlar. Mən bilirəm ki, mən azadam bunu edim. Mən gedə bilərəm və sadəcə sizinlə burada ola bilərəm ki, hey, biz buradayıq, biz sizi sevirik, Tanrı sizə xeyir dua versin, biz siz üçün dua edirik deyə bilərik onlara. Onlar da boş qalırlar və bəlkə də ehtiyac içində qalırlar və həyatlarını yaşayırlar, sonra geri gəlirlər. Filimona dedi ki, məncə bu baş verib ki, Anisifor səndən çıxdı, səni tərk etdi, qul olsa da ki, sən öyrənəsən ki, sonra da o qaydandan sonra ki, o artıq sənin qulun olmasın və sənin qardaşın olsun və bu quldarlıq sənin onunla münasibətdən bir daha baş verməsin. Bu yaxşı bir nümunə kimi istifadə oluna bilər. Yaxşı, oldu. Burada dayanırıq. Tanrı sizə bol xeyir dua versin. Sağ olun. Amin.